Nüfuzlu ictimai siyasi xadim Adil Əliyev Suraxanı rayon icra hakimiyyətinə başçı vəzifəsinə təyin olunandan sonra rayon sakinlərində eləcə də şəhər ictimaiyyətində belə bir ümid hissi formalaşıb ki, Suraxanı da əhalini narahat edən problemlər tədricən həllini tapacaq. Əlbəttə, bəzi müsbət meyillər indidən müşahidə olunsa da, hələlik nəticə çıxarmaq üçün çox tezdir. Stereotipinə görə, hər hansı bir məmurun təzə başladığı fəaliyyətinə qiymət vermək üçün azı 100 gün keçməlidir. Suraxanın sabiq başçısı rayon ərazisində satmadığı yer qalmayan Əziz Əzizovun dövründən miras qalan problemlər isə hələ də ətalət qüvvəsi ilə silinsiməkdədir. Onun hakimiyyəti dövründə rəvac verilmiş qanunsuz tikililərə, bu sahədə özbaşınalıqlara bir sərəncamla stop qoymaq yəqin elə də asan iş deyil. Görünür, Cənab Adil Əliyev başqa rayona yüksək vəzifəyə göndərilmiş Əziz Əzizovun reputasiyasına xələl gətirəcək tədbirlərin müəllifi olmaq istəmir. Amma görünən odur ki, yeni başçı bu addımı atmağa mütləq qərar verməli olacaq. Adil Əliyev parlamentdə də passiv deputatlardan olmayıb və səmərəli işləri ilə cəmiyyəti yaxşı mənada təcrübləndirib. Əks təqdirdə rayonun inkişafı naminə mütərəqi dəyişiklikləri çox gözləməli olacağıq. Xeyir duası Əziz Əzizovdan alınan obyektlərdən biri də Qaraçuxur qəsəbəsi 189/2 ünvanında tikilməkdə olan Ballı Ticarət Mərkəzidir. Elman adlı şəxsin inşa etdirdiyi bu obyektin qanuni sənədlərinin olmadığı deyilir. Bildirildiyinə görə ərazidə əvvəllər böyük bağ sahəsi ağaclıq mövcud olub. Sonradan həmin yaşıllıq ərazi şəxsi maraqları ictimai mənafidən üstün tutan sahibkarlara qurban verilərək məhv edilib. Aldığımız məlumatın izi ilə tikinti aparılan ünvana baş çəkdik və iş icraçılarından obyektin inşasına qanuni icazənin olub-olmadığını soruşduq. Bildirdilər ki, hər şey icra hakimiyyətində yaxşı bilirlər. Suallarımızı rayon rəhbərliyinə ünvanlamağımız məsləhətdir. Görünən odur ki, məsələ Fövqəladə Hallar Nazirliyi və Bakı Şəhər Memarlıq və Şəhərsalma Baş İdarəsinin reaksiya verməsi vacibdir. Öyrənməyə çalışacaq, deyə Dəryaz az saytında yayımlanan məlumatda qeyd olunur. Bura Qaraçuxur qəsəbəsi, Surxan rayon Qaraçuxur qəsəbəsi Yusif Eyvazov 7 döngə. Ballı marketin burada tikəcək yeni bir layihəsidir, mağazasıdır. Hansı ki, şəhər salmadan və aidiyyəti qurumlardan müvafiq sənədləri olmasa da iş gedir. Yəni, görürsünüz ki, evlərin bir növrəsi də çatlayıb orada, o tərəfdə. Burada da vaxtı ilə, deməli, boy-boy-boy, qonşuların bildirdiyinə görə boy-boy hamısı ağac olub. Həmin ağaçlar hamısı kökündən çıxardılıb. Yerində belə bir obyekt tikilir.